səsini də eşitməmək normaldır. Çünki MİT başqanı danışa bilməz, açıqlama verə bilməz. O işini görüb qapalı hesabatlar hazırlayır dövlət rəhbərləri üçün. Aydındır ki, o Xarici İşlər Naziri kimi aktiv olamaz. Amma indi postu fərqlidir. İndi Mövlüt Çavuşoğlu qədər aktiv olmalıdır. Müsahibələr, açıqlamalar. Mən tərcümə halına bir daha bugün dünən diqqətlə baxdım. Ruhakan və çox geniş, zəngin tərcümə halı var. Amerikada oxuyub. Bəli, Çika başqanı olur. Bilkənd Universitetində çalışıb. Yəni, xeyli məlumatlı, zəngin, həm də təcrübəyə malik. Üstə gəldə bu FETÖ olayında Erdoğan yanında olan əsas simalardan biridir. FETÖ ilə çox ciddi mübarizəsi var idi. Erdoğan yəni, açar isim idi. Əlbəttə ki, o olmasaydı, yəni o Erdoğanı xəstəxanada xəbərdar etməsəydi, onların ikisinə də qandal olacaqdılar. Yəni, plan buydu və onun israrla Erdoğanın köməkçisindən Erdoğana bu haqda bilgi verin deməsi bütün planı alt-üst etdi. Yəni, bu bir həqiqətən böyük bir xidmət idi həm elə Erdoğana, həm də hakimiyyətə, Türkiyə devlətinə. Hətta o məlum o çevrilişə cəhddən əvvəl Hakan Fidanın etirallaşdırmaq istəyirdi FETÖ-çülər. Xatırlayın, ona qarşı cinayət işi açdılar, saxta. Bəli, dindirmək üçün dəvət edirdilər. Erdoğan qəti qadağan etdi Hakan Fidana prokurorluğa getmək. Yəni, Erdoğandan əvvəl Hakan Fidanın etirallaşdırmaq istəyirdi FETÖ örgütü. Alınmadı, Hakan Fidan güclü çıxdı, Erdoğan ona tam dəstəyi var idi və indi də haqlı olaraq daha irəli bir vəzifəyə çəkdi, Xarici İşlər Naziri.